Çıtır düzünde. Armudis tekanda çay. Paklava ile. Dostlarımız sevinsin, düşmenlerin gözü kör olsun. Sertiz'den yola çıkmışık. İstikamet Şuşa şehri. Azad edilmiş torpağlara geçirik. Hüzülü Şuşa yolunun temelini koyduk. Füzuli Beynəlxalq Havalimanının temelini koyduk. Bak burada. Ve bu yıl Füzuli Beynəlxalq Havalimanı istifade verilmelidir. Bu ildən başlayarak artık vətəndaşlar, harici vətəndaşlar, xaricdə yaşayan azərbaycanlılar Şuşaya gəlmək üçün rahat TR-lə gələ bilərlər. Mənzərəli yoldur, tarixi yoldur, qələbəyə aparan yoldur. Səma da açıqdır, günəş yolumuzu işıqlandırır. Biz gelmişik bura qalib kimi. Bayrağı da kaldırmışıq. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalgalanır. Gəlin uşaqlar. Gəlin keçin şəkil çəkin. Saatlı məscidini ziyaret etdik. Dualarımızı etdik. Məkkədən gətirilmiş Qurani Şərifi Saatlı məscidinə hədiyə etdim. Bundan sonra aşağı Gövhər ağa, yuxarı Gövhər ağa məscidlərində də olacağam. Bugün Şuşaya gələrkən 30 ilə yaxın Bakıda İncəsənət Muzeyinin həyətində saxlanılan dahi şəxsiyyətlərimizin büstlərini gətirmişəm. Qurşurbanu Natəvan, Üzeyir Hacıbəyli və Bülbül. Mənfur düşmən Şuşa Mədəniyyət Evini dağıdıb dahi şəxsiyyətlərimizin büstlərini Gülləbaranı. Qurşurbanu Natəvanın büstünü Heydər Əliyev özü şəxsən açmışdır. Mən də o vaxt atamla birlikdə buradaydım. Bax, bir qədər bu yerdən aralı bir yerdə Qurşurbanu Natəvanın büstü qoyulmuşdur. Mənfur düşmən özü üçün burada meriya adlı bir qurum yaratmışdır. Bu Şuşa şəhərinin
Hunta başçısı Gerlok'a bulundu. Bu da bombarma kiçmiş, batmış, görbagör olmuş Gondarma Dağlı Karabağ Respublikası'nın Şuşi şehrinin icra başçısının otobüydü. Şuşi yok, Şuşa. Unutmasınlar, demir yumruk yerindedir. Kandisa nereye çekip aparmışlar? Şuşa'dan kaçanda, o kaça kaçta. Bak da Kandisa nereye aparmışlar? Oğrular. 1982 yıl atamla birlikte, bu da benim, Natavan Bulağı'nın önünde 39 ilden sonra kayırmışam. Müzeffer ordunun başkomandanı kimi. Ermenilerin növbəti vandallığı, növbəti düşmənçiliyi, dahi bülbülün büstünü nə günə qoyublar, evini nə günə qoyublar. Biz onlara cavabımızı döyüş meydanında verdik. Polad gəlib, əminəm ki, atasının evini bərpa edəcəkdir. Bu da tarixi bir şəkildir. Heydər Əliyev Vaqifin büstünün önündə, onun yerində belə bir iyi bəcər dükkan tikiblər. Unutmasınlar. Bizim səbrimizlə oynamasınlar. 44 günlük müharibə onların yadından çıxmasın. Yoxsa ordu qurub torpaqları geri alacaq. Gəlin alın. Gəlin bura. Buradasınız siz. Yaxındasınız. Gəlin alın görüm necə alırsınız. İti qovan kimi qovmuşuq sizi. Rədd eləmişik. Cəhənnəmə göndərmişik. Vaqif payızı günləri bu il keçiriləcək. Harı Bülbül Festivalı bu il keçiriləcək. Azərbaycan xalqı Şuşada bundan sonra əbədi yaşayacaq. Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Bir müddət bundan əvvəl bəziləri bizim müqəddəs yerimizdə eybəcər hərəkətlər etmişdi. Yallı getmişdi. İzi tozu da qalmayıb burada. Rədd eləmiş. İndi cıdır düzü də Şuşa da, Qarabağ da qayıdıb. Bu torpağın sahibləri qayıdıb. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Bax, bu binanı onlar dırnaq arası Dağlı Qarabağ Respublikasının parlament binası kimi inşa etməyə başlamışlar. Parlamentdə görbəgör oldu, statusda görbəgör oldu, cəhənnəmə getdi. Qarabağ Azərbaycandır.